Dünən Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsi ilə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinin Bakı Baş Gömrük İdarəsində keçirilən əməliyyatla bağlı bəzi təfərrüatlar məlum olub. Bakuposta istinadla xəbər veririk ki, saxlanılanlardan biri keçmiş hərbçi polkovnik leytinant Elman Mirzəyevdir. Məlumata görə Elman Mirzəyev gömrük sisteminə yeni gəlib və gömrük komitəsində inspektor vəzifəsində çalışıb. Onun bu vəzifəyə təyin olunan gündən rüşvət aldığı ilə bağlı informasiyalar var. İddia olunur ki, ona bu məsələlərlə bağlı dəfələrlə xəbərdarlıqlar da edilib. Gömrük Komitəsinin korrupsiyaya qarşı mübarizə tədbirlərini gücləndirdiyi bir vaxtda onun bu əməllərinin qarşısı alınmayıb və komitə rəhbərliyinin özünün təşəbbüsü ilə əməliyyat keçirilib. Qeyd edək ki, Elman Mirzəyev uzun illər Daxili İşlər Nazirliyində yüksək vəzifələr daşımış General Sahib Mirzəyevin qardaşı oğludur.